Ümitsiz və köməksiz qalan ağır yataq xəstəsinin köməyə ehtiyacı var. Söhbət Qazax rayonunun işğalda olan Bağanis Ayrım kənd sakini məcburi köçkün Mahir Əskərovdan gedir. 1970-ci il təvəllüdlü Mahir Əskərov 1990-cı ildə Bağanis Ayrım kəndinin müdafiəsi zamanı könüllü olaraq döyüşlərdə iştirak edib. 1993-94-cü illərdə isə Milli Ordu sıralarında sürücü kimi fəaliyyət göstərib. O və ailəsi son dövrlərə kimi məcburi köçkün kimi yardım alıblar. Lakin hazırda ailəyə göstərilən yardım kəsilib. Həmçinin Mahir Əskərov müharibə zamanı cəbhə bölgəsində xidmət göstərməsinə baxmayaraq veteranlıq sənədini belə ala bilmir. 1999-cu ildən avtomobil qəzasına düşən Mahir Əskərov bel, onurğa sümü əzilərək həmin gündən yataq xəstəsidir. Budur, hamısını cavab almışam, nəticə yoxdur. Qazax rayonu Bağanis Ayrım kəndindən Əskərov Mahir Famil oğlu 1970-ci ildə anadan olmuşam. 90-cı ildən kənd Dağlı Rusiyada qulluq eləmişəm. 93-cü ildə də Qarabağda. Hələ ona baxmırıq, əlimdə sənətim də var, hələ mən veteran klinikasını alamamışam. Hər bir yana da müraciət edirəm. Edirəm. Ölkəmə ağır xəstəyəm, ayda 500 manat alıram, mənim il olur, 500 manat bir günüm görür. Heç bir tərəfdən də kömək yoxdur, hər bir tərəfə də mənə ərizə yazıram, müraciət edirəm, baxan yoxdur. Yoldaşıma da yardım pulu prezidenti qərarına verdilər 2004-cü ildə. İndi çayolar dayandırırlar, qızım da hələ gedib sütümdədir, onu da dayandırdılar. Oğlum da Aksavada var, yeni də onu da dayandırdılar. Oğlum, kızım da üstümdədir, mənim. Onu da dayandırdılar, yoldaşımın da dayandırdılar. 2004-cü ildə prezidentin qərarı olmuşdu ki, bu adamı xəstəliyinə görə verin. Yanıma gəldilər, kəsdilər. İndi üçünü də dayandırıblar, bir də təkmər alırlar. Ondan sonra mən avtobazada işləmişəm, resmi oradan alıb, nəqliyyat naziri puluna satıb, baxan yoxdur, hər yanında müraciət edirəm. Yaralarım var, qıçam kəsiləsidi, acaba burada bir oğlan var, getmişdi, bir dənə qanı 200 manatdan alıydı. Mən bir paket qanı 210 paket mənə qanı lazım. Mən bunu haradan almalıyam? Mənə kömək lazım, dəyəm kəsiləsi, qarş edirəm. Başda prezidentə, Mehriban xanıma mənə kömək eləsin. Sayədən də Allahım dərmən dası məni qanı eləmir. Bir hissə alıyımsa, bir üç hissə də mən borcu alıyımsa, abdeklərə təmiz borcu döndərmişəm. Oğlunu şifalədə pul vermişdəm, 14 min ələ mən alamıram. Şikayət deyiləmişəm, hər bir sayə, baxan yoxdur. Sənətlərim də var əlimdədir, hər bir sayə əlimdədir. O adamı da tutmuşdurlar, bıraxdılar, adamı var. Getdi Türkiyə, İstanbul şəhərindədir. Pulumuzu da ödəmədi. Pulumuzu da ödəmədi, bəli. Pulları da Natarstan çıxadıb yollamışam Müdafiə Nazirliyinə. İnanırıq ki, xalqımızın xeyriyyəçi insanları, eləcə də aidiyyəti qurumlar Mahir Əskərova yardım göstərəcək, onun müalicəsinə dəstək olacaqlar. Kamran Əskifaralı, Rüfət Tağıyev, Səstəvi, Qazax.